Atabank ve CDB Bank'ın konsolidasiya prosesi maksimum 3 aya başa çatacak. Atabank'ın idare heyetinin sədri Dəyanət Quliyev belə deyib. Bildirib ki, hər iki bank bundan sonra Atabank adı altında fəaliyyətini davam etdirəcək və kadr ixtisarına yol verilməyəcək. Atabank'dan 415, CDB Bank'dan isə 100 nəfər kadr yeni qurulan bankda öz işinə davam edəcək. İlk növbədə bankların resurslarının birləşdirilməsi nəticəsində kifayət həcmdə maliyyə ehtiyatları formalaşacaq və bankın kapital mövqeyi möhkəmlənəcək. Yeni bank yeni inkişaf strategiyası əsasında işləyəcək. Biz bank infrastrukturunun gücləndirməyi, bank xidmətlərinin çeşidinin genişləndirilməsini və dəyərinin ucuzlaşmasına nail olunmasını hədəfləyirik. Yeni innovativ hesablaşma məhsulları, internet banking, inkişafı və s. kimi planlarımız vardır. Hər iki bankın aktivlərinin qiymətləndirilməsi ilə məşğul olan PwC Azərbaycan Audit şirkətinin idarə edici partnyoru Mövlan Paşayev bildirib ki, artıq konsolidasiya prosesinin yol xəritəsi hazırlanıb və işçi qrupları onun icrasına başlayıb. Onun sözlərinə görə proses iki mərhələdən birləşmə və inteqrasiyadan ibarət olacaq. Birləşmə mərhələsində əsasən bankların qiymətləndirilməsi keçiriləcək, onların mövcud maliyyə, hüquq, komersiya, vergi vəziyyəti yoxlanacaq və bunun bu yoxlamaların nəticəsində inteqrasiya mərhələsinə mövcud olan konkret addımlar hazırlanacaq və onlar müəyyənləşdiriləcək. Dediyim kimi, istənilən konsolidasiya çox bir kompleks və həssas bir prosesdir. Qeyd edək ki, Atabankın aktivləri 500 milyon manat, depozit portfeli 300 milyon, kredit portfelinin həcmi isə 400 milyon manatdan çoxdur. Birləşmədən sonra bankın nizamnamə kapitalı 20 milyon artırılaraq 70 milyon manata çatdırılıb. Yeni yaradılacaq bankın müşahidə və idarə heyətində hər iki maliyyə təşkilatından nümayəndələr təmsil olunacaq. Gülnar Əzizova, Elvin Hacəliyev, CBC.